Beləliklə, dəyərli tamaşaçılarımız, bu gözəl günümüzdə daha bir musiqili qonağımız var. Hər birimizin sevimlisi, gözəl xanım müğənnimiz Sədəf Budaqova. Xoş gəlmişsiniz. Salam, xoş gördük. Salamlayıram mən də hər kəsi. Xeyirli olsun, uğurlu olsun, ən əsası düşər olsun. Ayda, yürəkdən alqışlar, xeyirli uğurlu olsun. İnşallah hər zaman bax bu məkana qədəmimiz xeyirlər açsın. Amin Allah. İçin bəy, Allah Məhəmməd ya Əli deyə gedək. Birinci öncə xanımlarımız olsun.